Çox hörmətli tamaşaçılar, bu gün Dədə Qorqud aşıqları köhnə təbrimizdən yola düşüb ya çıldırmağına. Hər vaxt bu aşıqların bir şəhərə, bir Azərbaycanın bir müxtəsinə, bir quşəsində səsləri gəlir və oranın böyük ustadları ilə, Dədə aşıqlarının şiirləri ilə sizi tanış edirlər. Bu gün Dədə Qorqud aşıqları çıldırmağından. Şenlik Babadan 5-cə bəd şeir var, amma vaxtı nəzərə alıb onu yetirə bilməyəcək, 3 bəndin çalıb oxuyacaq. Amma bu 3 bəndi şeirin yurdunu deyəndə, dastanını, yerini deyəndə daha da şeir özünün yerini göstərir. Ona görə ki, Şenlik Baba bu şeiri deyəndə elə belə boş bir şey demir. Başı tufanlar çəkib. Nədir o? 1877-ci ildə bilirsiniz, bizim Türk dünyamız bir parçasını da itirdi. Rus hökuməti gəlib, Osmanlı babalarını topla, tüfənglə heç vaxt qılınc tutmuyub. Çıldırma halımızı da parçaladılar Türk dünyasından. Və gətirdilər kaymakanı götürüblər. Oranın valisi idi. Gətirdilər naçəllik. Terörist ermənini qoydular orada başçı. Naçəllik gələndən dedi ki, mən bu türklərin tam hamısının tipini qırmalıyam. Nə ayırmalıyam? Bunların gözünün odunu əvvəldə almalıyam. Bütün xanları, bəyləri, ağaları çağırdı. Hamısını yığdı. Bilirsiniz ki, bundan sonra burada Rus hökumət eləyir. Mənim hökmüm, əmrim əmdir. Nə yasaq qoysam, bundan sonra kim ondan çıxa bilməz. Yasağı nə idi? Bunun buydu ki, bunlar həmişə türklərin toyları 40 gün, bir ay keçib. Toylarınızda sizin bir gündən artıq vaxt verməyəcək. Bir də burası əsasdır ki, saz səsi, qara zoruna döhül, qaval səsi gəlməyəcək. O zaman toyları, düğünləri bir günə çəkilib, bu günün içində sazsız, musiqisiz toylar keçir. Bu zaman sazlar gizlənib, pərdələr qırılıb, simlər paslanıb, aşıqlar hamısı yataqdadır. İndi burada xanların, bəylərin də toyu var. Sayılman kəndində İsmail xan oğluna toy edir. Bütün xanlara, bəylərə, ağalara məktub verib, hamısı dəvət olub gəlib, məclis qurulub. Xanların baxırsa məclisində həmişə aşıqlar olub. Çalıb çağırıblar, onlar da böyük şabaşlar, zəkaslar. Amma burada indi aşıq yoxdur. Xanların da başında hərəsində 2-3 adamla gəlib oturublar. Bu xan onunla, o xan bununla dəyişəndə neysə bunların sözləri cür gəlmədi. Biri-birilərinlə az qaldılaşıblar bıçaqla bir-birinin cırsında. Heç naçərliyə ehtiyac yoxdur ki, türklərin bir-birinin canına salsın. Bunlar canlarına düşdülər bir-birini. İsmail xan gördü ki, yox, bu toy yasa söhürüləcək. Tez 2 nəfərə əmir verdi. Qaçın, Soxara kəndindən Şenlik babanı aşığı götürün gəlin. Aşıq olmasa bu toy qamətə çəkiləcək. 2 atlı o dəyə, Soxarı kəndinə, Şenlik babanın qapısını döydülər, İsmail xan oğluna toy edir. Şenlik baba o dəyə sazını, oğul icazə verin sazımın neçə vaxtı, neçə ildir, pərdələr də çürüyüb, simlər də paslanıb, onlara bir sim salın, pərdə bağlayın. Hə, dedi, lazım deyil, orada toyda bağlarsan yeri yola düşdük. O dəyəqə gəlib Şenlik babanı oturdular, sazına pərdə bağlayır, simlərin dəyişməkdədir, atalar sözlü deyiblər, çoxul nə ölüb, nə də öləcək. Bir nəfər qalxdı yuxarıya, o dəyəqə özünü yetişdi, çıldırma halında, naçallikə, teröristə xəbər çatdı ki, İsmail xan oğluna toyur aşıq da gətirib. Dedi, bu adamı tutun, bu yalan desə bunu qırıncdan keçirəcəyəm. Ağlını, ayağını bağlayıblar, əmir verdi, 50-60 atlı o dəyəqə. Salman kəndinə çatdılar, düz toyun qapısına gəliblər, vaxtı gördü, həqiqət var, dedi, açın, çoğulun cebinə olan, lazım olan pulları qoyub yola düşdü, özü geçdi içəriyə. İndi naçallıq bir sağa gedir, bir sola. Türklər, siz bilmirsiniz, Osmanlılar buradan köçüb, bu yurt indi düşüb Rus əlinə. Siz nə cəsarətin sahabısınız? Mən bura yasaq qoymuşam, toy olmasın, olsun, indi bəs aşıq gəlməyəcək, niyə aşıq gətiribsiniz? Hamı qalxısından dilini bağlayıb. Sağda aşıq gəl görün bura. Şenlik baba yaxınlaşdı. Əgər sən dedi, haralısan, kimsən sən? Dedi, mən Molla Qadirin oğlu Şenlik babayam. Bəh, nə bülbül kimi dil-dildə ötürsən. Sən bilmirsən, mən bura yasaq qoymuşam burada, aşıq toyda neçə vaxtı burada aşıqlar olmuyor. Sən, bilmirsən burada Rus hökuməti eləyir. Sən Rusu istəyirmirsən, yoxsa Osmanlıları. İndi bəylər də hamısı Şenlik babanı xasiyyətini bilirlər. Böyük türk oğludur. Saz sinəsində olanda elə bir dərya ləpə vurur. Bu deyəcək yaxın Osmanlıları çox istəyirəm. Bu Osmanlıların da yurdunda əyləşən terörist naçarlıqları hamısını qılıçdan keçirəcək. İşarə elirlər ki, ayın Şenlik baba. Aman gözlə, ha bunun qarşını gözünü təriflə bax.
Bunun imkanı olsa biz burada hamımızı qıracaq. Amma kime deyilsin şenlik babaya? Dedi naçarlık kimi çok istedim onu icazə ver, koy mən sazla sözle deyim. İndi şenlik babanın o sözlerin Oğuz oğlu havasıyla Dədə Qorqud aşıqları deyəcək. Mən xahiş edirəm aşıqımız adını buyursun buradan o cəmaatımız da bilsin ki bu şenliyin çeyrini oxuyan aşıqlar kimi. Aşıq Əhməd Qışlağıyan Təbriz mahalından. Şəhbaz Süleymani Təbrizdən. Aşıq Səlcuq Şəhbazi. Aşıq Əmir Məhəmmədi. Orhan İbrahimiyyən Təbrizdən. Bu dostumuzun adı? Oxtay Rəşidi Təbrizdən. Oxtay Rəşidi Təbrizdən. Bunlarla mən təzə tanış olmuşam. Bu havanı da inanın ki, bir 2-3 saatin içində məşq eləmişik. Deməli, Şenlik babanın şeirini Oğuz oğlu havası ilə getdik.